اللهم صل على محمد وعلى محمد اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوه الا بالله العلي العظيم Ve sallallahu ala seyyidina ve nebiyina Muhammedin ve alihiz tahirin ve la'nu daim ala adahi mecma'in min al an ila Selamun aleyküm değerli izleyicilerimiz. Bir daha Mehdeviyet mevzusuyla İmam-ı Zaman, İmam Mehdi Aleyhisselam kimdir verilişinde hoş gördü istedikler. Mevzumuz İmam-ı Zaman Aleyhisselam'ın zuhuru baresinde Zuhur vaxtı vəzifələrimiz və qarşıya çıxan imtahanlarımız barəsində danışdıq. Allah həmin yolun gözlədiyimiz ağanın zuhurunu təcərrür etsin və bizi o zuhura əməli şəkildə hazırlananlardan qərar versin. Zuhuru ilə bütün günahlarımızı bizəxper etsin. Bir hədis oxuduq Əl-Əybev əsərindən e, Nəmanenin Nəmanə geybət e, Nəmanədən səhifə 145-dən Hədisi oxuduq və gəldik hədisin bir cümlesinde İmam Sadıq ağa buyurdu Fə əzə təhərəkə mutəhərəkuna Fəsəv iləyhi və ləb həvvən Və ləkəənni əndur iləyhi beynə rükni və məqam Yubayun nəsə buyurur bizim daim i̇mam Zaman ələyhissələm ə onda tələsin ona tərəf, sayilin, yəni qaçın, sürətli gedin ona tərəf. Valab habvan, birdən ayağınız da yorulduz, iməhliyə hərəkət gedin ona ona tərəf. Ə Hazratu Zuhuray işarə edir. Deyir sanki mən görürəm ki, o rüknlə məqamın arasında, yəni məqam İbrahimlə, İbrahim əleyhissəlamla o üçün Həcər rəsvəd qoyulan küncə deyirlər. Həmin onun arasında Quba ibn Nas insanlardan bəyət alır. Əlaq kitabın cədid, təzə kitabla, yəni təzə qaydalarla insanların bu vaxta qədər görmədiyi gözəlliklərlə. Baxın, e, burada incə bir də nə e, üstündən keçməməli bir mövzu var. Həzrət buyurur rükündən məqamın arasında bu günlərdə təvəssülə İnamlayanlar başa düşmədlər ki, o məqam İbrahim, o həzrətin ayağının yeridir. Allah Tala ta Quran içərimdə buyurur ki, İnə əvvələ beytin vudi'a lilləzî bibekka mübârakan və hudan lil-âləmin fîhi ayâtun bayyinât məqâmu İbrahim. Allah Tala ta buyurur ki, ilk ev yer kürəsində tikilən ev insanlar üçün o bəcədədir, yəni məccədədir, yəni Kəbədir. O bərəkətli, mübarəkəm, bərəkətlidir və hidayət edicidir aləmləri və fihi ayatun beyinat. Orda aşkar ilahi nişanələr var. Allahın ayələri və nişanələri var. Sonra o ayələrin və nişanələrin nədir? Allah təala buyurur məqamı İbrahim. İbrahim peyğəmbərin məqamı. Məhz onun yəni dayandığı yer. Bu günləri Əgər baxsasınız Kəbənin inşallah gedənlər özündə, getməyənlər şəkillərində düz qara daşla üzbəüz bir az aralığa sarı şüşənin içərisində Hz. İbrahimin daş üstündə ayaqlarının izi var. Kəbənin üzüdə durub namaz qıldığı, ibadat etdiyi məqamdır. Oranı insanlar ziyarət edir, çünki Allah onun dayandığı yerə ilahi bir nişanədir. Bəs əgər Allahın göndərdiyi həccətin peyğəmbərin ayağının yeri ayatı bəyinatdır, yəni Allahın e, aşkar ayəsidirsə, onda necə ola bilər bu günləri onların o peyğəmbərlərinin, o imamların özlərinin qəbrləri, e, onların qoyub getdiyi əmanətlər, miraslar, Quran, Əhləbeytəyhimsəlam necə bunlara mütevəssül olmaq? Əslində məqam İbrahimdən biz əcər oranı bir ə, ayat-ı bəyinat, cimal ilahi bir nişan heçmi ziyarət edir isə necə olar ki İmamın belə deyə öz qəbrin, peyğəmbərin öz qəbrin ziyarət etmək şirk olsun və ya da təvəssülə üstündən keçməli olsun. Bu barədə bir düşünsünlər o təvəssülü sual altına qoyanlar. İmam buyurur, hər dəstədən olan insanlar iş başına gələcəklər deyəcəklər Adaləti biz gətirəcəyik. Gələcəklər və bəşər səhnəsindən keçəcəklər. Elə bir dəstə, elə bir şəxs qalmayacaq ki, deyə mən olsaydım ədaləti e, bərpa elirdim Yeruşaləmdə. E, baxın, o vaxt, həmin vaxt artıq bütün dəstələr, bütün partiyalar, bütün rəncidan olan, bütün sistemlər bəşər səhnəsi ilə gəlib keçəndən sonra Hz. İmam-ı Zaman aleyhisselam zuhur edecek ve yer küresinde adaleti dolduracak. Yani daha birinin sözü kalmayacak ki, ben olsaydım adaleti doldurardım yer üzerine. Özde İmam-ı Zaman aleyhisselam adaletten danışır, adalet getirecek. Bu günleri beşer ve adalete susuzdur. Mesela Almanya'da bir bazı indi, belə deyildi, Avropa, bu günleri adaletli bir ülke kimi tanıtırıp Bir balaca insanlar orada düzlüğü, adalet görür. Ancak Adalet İslamdadır. İslam orada yoxdusa, belə deyə, Allaha pərəstiş, peyğəmbərə qəbul, Qur'anı qəbul yoxdusa, orada ədalətdən söhbət edilməz. Ədalətə oxşar bir rəngi var. Görürsüz, dünyanın dilindən düşmür. Almaniya filan belədir. Amma niyə görə elədir? Çünki bəşər ədalətə susuzdur. Amma biz var ədalətdən danışırıq. Nisbi ədalət yox. Dünyada iç üzrə dələt var. Nisbi ədalət mütləq ədalət. Nisbi ədalət odur ki Biraz harad adaletli ola bilər, amma İmam-ı Zaman alayhissalam gələndə inşallah mütləq ədalətin yer çiçəsini öz də buyurur ki, "Əmləul arza qestən vədlə. Yer çiçəsini dolduracağam." İmam buyurur. Və hətta peyğəmbərimiz buyurur, "Yemlavlardır. Yer çiçəsini ədalətlə dolduracağam." Yəni bir zərrə də boşluq qalmayacaq, ədalətsiz bir yer qalmayacaq. İndi izah edəcəm necə ədalətlə dolacaq yer üzəri. YES-un bu başdan o başa ədalət olacaq. O ədalət ki, dünyanın intizarındadır. Hələ. İndi dünyada hər rəydən hakimiyyətlər var. Məsələn, e, krallığı var, şahlıq var, çarlıq var. Bir zaman Sovet hökumətində katiblik vardı. E, nələr, nələr, nələr şahlıq var. Bunlar hamısı dünya bu günlərdə rəngbərəc ha İslam hakimiyyətləri var. Rəngbərəc hakimiyyətlər yer kürəsində olsa da amma hələ yer üzərində çalışsalar da ədaləti bərpə edə bilmirlər. Desəsiz nümunə verək, necə ədalətsizlikdir yer üzərində? Məsələn, təkcə bütün ölkələrin, bütün ölkələrdə bu bərabərçə paytaxtlar insan sıxlığı ilə partlayıb yüklənib. Bütün ölkənin çana uca yerlərindən hamı axın verib paytaxtlara, mərkəzlərə. Məsələn, Azərbaycanda Bakıya, İranda Tehranə, Türkiyədə İstanbula tamam mərkəzlərə sıfılıl yaranıb yüklənib insansılıqla yaşamalı bir yer olmayım. Eee o günlərdə dedim yerlərin qiyməti qalxıb hara? Bu ədalətsizlikdəndir. Yəni yerləşdirmə niyə bu kəçiz gəlir şəhərə bilirsiz? Çünki şəhərdə olanlara kəçizin əli çatmır. O məcburiyyətdən gəlir. Madam ədalət isə budur, şəhərdə olan kəttə də olmalıdır. Şəhərdə insanlar necə yaşayırsa, kəttədə ozur yaşamalıdır. Onda kətçi düşüb şəhərə axın eləməz. Əgər bu günləri bütün ölkələrin sinəsinə ədalət-ədalət deyib, qoran ölkələrin paytaxtlarına axın varsa, demə o ölkədə ədalətsizlikdir özdə. Hələ yerləşdirmədə, bölgədə ədalətsizlikdir, subhanallah. Bəli bu geniş dünyanı elə sıxlıq ediblər ki, elə bilirsən ki, dünyada artıq yer yoxdur. Ədalətsizlikləndir bular hamısı. Ədalət odur ki, dünyanın o başında şey istifadə edə bildiyin, hətta mən bir ölkəni dedim, dünyanın o başındakı istifadə etdiyi bir şeydən dünyanın bu başındakı da istifadə etmə hüququ ola. E, bəli. Axı öz evində bu günləri ədaləti bərpa edə bilməyən necə cəmiyyətə Adalet getirs. Adalet öz evindən başlayır. Bu günləri insafla deyəndə hansı birimiz öz evlərimizdə tam ədalətli bir ailə sistemi qurub? Yo. O qədər möminlərin ailələrində bir də görürsüz problemlər olur. Ədalətsizlikdir. O ədalət məhbumu o qədər qiymətli bir məfhumdur. Biz onu həzrəti Əli bəşər bizdəfəli ilə salamda görüb onu 4 il Ondan sonra bəşər və ədalətli hakimiyyət görməyib bu günə qədər. Əgər onda inşallah Allah nəsib eləyə görəyirik imam zamanısa da hakimiyyət qurandan sonra biz onda deyirik, hə, ədalət budur. Biz evlərimizdə bu günləri ədalətli hər birimizə aiddir. Bərpa edə bilmirik. Hər birimizin azgala iç rənc olub cəmiyyətdə bir cür görünürük, amma evlərimizdə başqa cürdür. Ədalətsizlikdən də bu. Yəni biz ədalətin sözün danışırıq, ədalətin özün yaşaya bilmirik hələ fərd olaraq. Subhanallah. Bəli. Bu günləri bir adam məsələn ədalət oduçuy cəmiyyətdə hər bir şəxs əlindən gələn ə, belə deyək, gücü daxilində olan vəzifə ilə xalqına xidmət edib. Həm belə deyək, onun maddi təmin olunması, həm də onun bazardaqı oğədir. Məsələn, bu günləri biri elmi ixtiralarla gücü çatır, onun zehni gücü çatır ki, elimlə məşğul olsun, zəmiyət elimlə xidmət edəsin, ixtira edəsin, samolyot düzətsin, maşın düzətsin. Birini də gücü çatır ki, məsələn, küçə süpürsün, fənnalıq eləsin, e, traktor sürsün, məsələn, deyək, indi həbbə e, mühəndisi eləsin, hərə bir iş bacarır. Hər öz vəzifəsindən quru vətəni ilə istifadə edir, maaş öz yerində, dolanışıq öz yerində amma qurbətənəlla istifadə bu cəmiyyətdə ədalət bərpə olunmur. Suyu yox, bu gün su istifadə yox. Suyu istifadə olundu, deməli ədalətsizliklər var. Məsələn, bu günləri vəzifəyə gələn hələ bir rüşvət verib gəlsə, o rüşvət verib gəlsə, demək rüşvət alacaq. Axızsızlıq, ədalətsizlik burdan başlayır. Balıq başını yeyir söhbəti var. Əgər bu günləri rüşvət verib vəzifəyə gəlirsə bir adam Deməli o, rüşvət almağa gəlir. Orda o cəmiyyətdə ədalət sözün görə danışmırsan, çünki ədalət məfhumunu təhqir olar. Əgər rüşvət verib gəlirsə və yaxud da gəldi bir postu buraxmaq istəmir, gəldi ətrafına ancaq qohum məqrabasını yığır ətrafına. Bu bu cəmiyyətdə necə ədalət bərpə ola bilər? Və yaxud da vəzifəyə gəlir cəmaata xidmətə yox, kapital toplamağa. Necə edim ki bu cəmaatın başının üstünə kasıb cəmaatın başının üstünə yoxsa cəmaatın başının üstünə onların haqqlarını qopardım eliyim bizrü vəbal axirət yükülüm yığım ailəm üçün uşağım üçün vallah və billah dünya boşdur sonu insan bir çəfənlə nəger qismət olsa gedər nə qalsa geridə arvad uşaq yiyəc hesabın biz verəcəyik Peyğəmbərimiz sallallahu əleyhi və səlləm barəsində Əli əleyhissalam buyurur kurban olum o peygambere bu dünyadan gittiği e, ne birine borçlu kaldı, ne biri ona borçlu kaldı. Özünden sonra hiç mirası da kalmadı. Hiç neyi kalmadı. Dünya bu kadar fanidir. Her şey puç olasıdır bu dünyada. Subhanallah. Allah bizi o adaletli hakimiyeti görmeye inşallah nesip eylesin inşallah. Bugün her bir vazifeli servet toplamadan doymur. Hiç e, belə və zəfiyə belə onun niyyətinlə gəlmir ki, mən xidmət edəcəm, gəlir kapital toplamağa bayaq xərz edib. Əbu Xalid Kəbuli İmamı Baqir əleyhissəlamdan bir də, də hədis oxuyacağıq inşallah. Bu mövzular hədislərlə daha da gözəl düşündür, anlaşılır və hədis ətrafında danışanda da izahat olğum. Əslində hədis həər sözü deyil. Əbu Xalid Kəbuli, Əbu Xalid Kəbuli Əfqanistanın Kəbulləndəndir. İmam-ı Zeynül Abidin Aleyhisselam'dan, İmam-ı Bağır Aleyhisselam'ın en itibarlı sahabelerinden biri olup, bu cümleler Afganistan'da, Kabul'da, onun adına müessede var. Geybet-i Nümani'de e, buyurur ki, İmam-ı Bağır Aleyhisselam'dan bir hadis. "Kale kenni bi gavmin gad kharacı bil meşrik, yetlubûne'l-hakke velâ felâ ثم يطلبونه فلا يعطونه فإذا رأوا ذلك وضعوا سيوفهم على أعناق أعناقهم فيعطون ما سألوا فلا يقبلونه ذلك حتى يقوم بلا يدفعوا إلا إلى صاحبكم قتلهم شهداء أما إني لو أدركت ذلك la baqitun nafs li sahib hada al-amr. Bəli, Əllamin Məclisi qeybət-i Nəmanədə də var, Əllamin Məclisi də bir harda 52-ci cilddə bu hədisi gətirir. Əzətə İmam Baqir əsələm buyurur: "İnni ka'anni bi qawmin qad xarəcu bil bashr". Mən şərqdən bir qom, bir dəstənin, bir zəmatın dəst çıxacağını sanki görürəm. Şərq belə deyə də bu günləri biz tərəflər şərqdir. Şərqdən bir dəstə çıxacaq, bir zəma çıxacaq, haqqı tələb edəcəklər, haqqı istəyəcəklər, onlara haqq verilməyəcək, öz haqqları verilməyəcək. Sonra yenə onlar haqqı tələb edəcəklər, amma yenə onlara haqq verilməyəcək. Onlar belə olanda öz qılıncını qoyacaqlar boyunlarına. Bu qılıncı boyuna qoymaq cinayət işarədir, bilirsən, fədakarlığa. canların koyacaklar ortaya haqqı almağdan ötürü fəyutuna ma suilu su o istediği kılıncı boyunlarına koyan da onların istedikleri haklar vermek isteyecekler. Bunlar kabul edemeyecek artık. Dünen onlar ver, isteyirdi, vermediler bu, bulara. bunlara. bu bugün bunlara vermek istediler haqqı. Bunlar kabul edemeyecekler. Bu şerhden çıkan e, cemaat, kuruz edilen cemaat, inqilab edilen, qiyam edilen cemiyat. Hətta yəqin mə bu hadisə o qədər davam edəcək ki, ta İmam Zaman aleyhissalam qiyam eləyəcək. Və buyurur ki, onlar haqqı öz sahiblərinə, yəni İmam Zaman aleyhissalamə belədi təhfid verəcəklər. Qatlahum şuhada. O məşriqdən xuruc edən cemaatin ölənləri o müdafiədə, o döyüşdə, o fədaçarlığıda ölənləri şəhiddilər. Həzzət buyurur İmam Bağır əsələm buyurur. Subhanallah, İmamın zamanı və sələmin hakimiyyəti. Baxın, bütün impeyğamberlərin və imamların, Allah vəlilərinin misyasını yerinə yetirən bir hakimiyyət gəlib. Yenə yəni, İmam Bağır əsələm buyurur. Low adrak lu labqaytun nfsəls sahibi adaram. Mən əgər orab, o zamanı dərk etsəm, özümü saxlayardım ki, zamanın sahibinə, sahibil-əmrə xidmət etməkdə ötürür. Görürsünüz, imamətin arzusu gerçəkləşir İmaməhdə Əleyhəssalamın zuhuru ilə. Yəni imaməti qoymadılar ki, dünyada hakimdir adam bilək ədalətlə hakim et nədir. Bütün peyğəmbərlərin və imamların <coughs> belə deyək, missiyasının o can tapan, həqiqət tapan Cahan şumul olan bir hakimiyyət inşallah gələcək. Həzzət İmambaqirə səsləmürəm, mən qalsam dərç eləsəydim özümü saxlayardım sahəvil əmrin xidməti üçün. Burda hədisin sonunda Allama Məclisi bəyan eləyib, bəyan Allama Məclisi hədisin altında istəyi və Allama Məclisi gördüyü zamanda olan hadisələri uyğunlaşdırıb hədisə məktəbiyyətin bəlalarından biri də budur ki Məhdəviyyət haqqında olan əlamətləri adam öz zamanında, belə deyək, tətbiq edir, uyğunlaşdırır. Deyirsən ki, elə bu zamandır, bu əlamətlər baş verdi. Bunu cemaatı inandırsan, əgər bu əlamətdən sonra imam gələcək. Bəlkə bu əlamət sən fərz edirsən, o əlamətdir. Bəlkə olmadı, sonra cemaatda ümidsizlik yaranar. Ona görə zamanla uyğunlaşdırmaq düz deyil. Əlləma Mədzisi mərhum, bizim fəxrimiz, iftixarımız Əlləma Mədzisi mürhum gətir bu hədisin altında buyurur la ya budu enge qura isarətin ilə dəvlət-i səfəviyə şeydəhəllah təala və e, dəvlət-i qaim və bəssələha dəvlət-i qaim aləyhissalam. Allahova e, məncəsi deyir ki bu uzaq deyil mənim fikrimcə bu şərqdən xuruc elib çiyinlərinə qılıncın qoyub o əməl edəcəklər haqqı istədiyi də vermədilər, sonra haqqı bulara verəndə qəbul etməzdilər. Deyil bu bu mümkündür ki, bu işarə olsun Şəfəvi dövlətinə, Şah İsmail Xətayi dövlətinə bu hədir səadət olsun. Şəyyədə Allah təala. Allah onu o dövləti ucaltsın və vasıl aha bir dövlətin qaim birləşdirsin. Həzrət Qaimin hakimiyyətinə, dövlətinə görürsünüz. Əlavə vədisi Şah Xətayi ilə eyni dövrdə yaşadığına görə deyil elə budur. Ə, amma özü də dualəcə zaltsın. Demə o o olmadı həmin hakimiyyətdə. Hakimiyyətlər gəlib gedir, cürbəcür hakimiyyətlər. E, hamısı isteyir ədalət pərdəsini, amma amma şah xətayi hakimiyyətdə getdi. Amma deməli o hədisdəki hakimiyyət də olmadı. Nədən bildi? Çünki bunu zaman göstərsi göstərdi. Bəli. Eee əzizlərim Dövlətlər qurulur, dövlətlər yığılır zaman-zaman. O boyda hakimiyyət də gəldi, yığıldı. Şah Xətayinin hakimiyyəti, kim deyərdi ki, Şah Xətayinin hakimiyyəti İxlar, o boyda əzəmətli hakimiyyət dünyanı almışdı qanadların altına. Allah Çağ İsmail Xətayə rəhmət eləsin ki, Əhləbeyt alayhimussalam xəttinə misilsiz xidmətləri olub ki, Heç şahın, heç hakimin Əhləbeyt Əleyhissəlam xətinin o qədər xidməti olmayıb, bəlkə də bu günlər Əhləbeyt xətti ilə mübarizədədir hakimlər və dövlətlər, amma şah xətayının işi olub onu 12 imam xəttiinə xidmət etmək. Məsələn, mənbərlərdə xutbələrdə 12 imamdan xutbələr oxudurdu. Pullar çıxartmışdı, pulların e, bəli, imamlar adına pullar çıxartdı, çap etdirdi imamların hərəmlərin bərpa elədi amma bu cür hakimiyyət də imam deyən hakimiyyət olmadı. Baxın zaman göstərdi. O zamanda baş verən hadisələri tətbiq etməyə ə, çalışmaq da düz deyil. Ədalətə susmuş yer kürəsi, nisbi şah xətayi hakimiyyətində ədaləti görən kimi zamanın o boydə əzəmətli alimi o qədər susdu ədaləti görməyə. Deyilə biləsən o imamın zamanı salamın ha zuhurna birləşən hakimiyyət budur. Hələ şah xətaydə bir az ədalət görüb görün. İndi alim bu reaksiyanı verirsə, görün İmam-ı Zaman ədalətli inşallah necə olacaq? Zuhur haqqında bir dənə də hədis oxuyuram, inşallah vaxtımızdan az qalır. Əzizət İmam-ı Sadiq aləyhissalamındır. Bir harəran var kitabı, cilt 52, səhifə 370-də Gâle Ebu Abdillah Aleyhisselam, İmam Sadık Aleyhisselam buyurur. En İmam-ı Bagir Aleyhisselam, o da atas İmam Bagir Aleyhisselam'dan buyurur. Buyurur, ''Beyne Şebab ı şi'â, alâ zuhûr-ü sütûhihim, niyâmun izâ tebâfû, ilâ sahibihim, fi leyletin vâhide alâ gayri mi'âdin, ve yespahûne bi Mekkâ.'' E, Hazret buyurur ki, İmam Bagır buyurur, Şia cavanlarının arasında belə bir hadise olacaq. Onlar öz evlerinin üstünde yattıkları halda belə diye de, indi adam isti olanda, bazen o evlerin üstü olmayan yerlerde çıkıp evin üstünde yatırlar. İndi de talvar düzeldiler, balkonlar düzeldiler. Orada yattıkları halda Şia cavanları e, Eda tevafıyla sahibim, əgər E, belə deyə vəfa eləsələr öz sahiblərinə, Ümanə zamanəleyə salama vəfalı olsalar inşallah, e, bəli. Bir gecənin içində bir də yapacaqlar evlərində, gözlərini açanda görəcəklər, Məkkədə sabah eləyiblər. Bu hadisələr olacaq, əziz izləyicilərim. Bu had bu hadisələr baş verəcək inşallah. Bəzi bunları imanla həzm eləmək lazımdır. Və ya hətta başqa bir hadisdə buyurur ki, o yatacaqlar gecə Əhləbeytəleyhissalamı sevənlər, sevici göstərənlər o ananda görəcəklər balıqların altında məktub var ki, e, zuhur eldi Qaim Əleyhissalam tələsin onun köməyinə. Bu hadisələrdən uzaq çıxmaq üçün bu günlər nə etməli? Bu hadisələr baş verəcək. İmam Əmi zamanı tanıyır. Onun yoluna Allah baktığımızı burada sona sattı. Allah'a hamd ve remizet selalı hürmetine Allah Hazreti zohurun zuhurun tehezzülesin. Bizi ona layık hadirlerden gerar versin inşallah. Aleykum, ve selamu aleykum ve rahmetullahi ve berekatuhu. Allah'ın amanında olasın. <laughs>